hamısı kasıb balalardı. Hamısı fəhlə balalardı. Eləsi var, heç xəstəlikdən işləyə bilmir. Körpə balaları var. Biz məcbur olmuşuq, yoldaş prezident. Biz sizi narahat edirik, amma məcburuq. Bizi məcbur eləyirlər ki, biz sizə müraciət edirik. 2019-cu ildə bir qrup gənc terrorçuluqda şübhəli bilinərək və terror qruplaşmalarını maliyyələşdirməkdə ittiham olunaraq həbs olundular. Hal-hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində onların məhkəmə prosesi keçirilir. Ailə üzvlərinin sözlərinə görə onların heç bir günahı olmayıb, onlar şərlənərək həbs olunublar. Təqsirləndirilən şəxslərin ailə üzvləri məhkəmə proseslərinin qapalı və ədalətli keçirilməməsindən narazıdırlar. Bunlara qoyulan cinayət məcəlləsinin bəzi maddələrini sizin nəzərinizə çatdırmaq istəyirəm. 167.221, 167.3.1, 214, 218 çoxdur maddələr, amma mən burada vaxt məhdudiyyətindən dolayı çoxunu deyə bilmirəm. Elə bir şərait yaradırlar ki, bizə hara toplaşsaq həmən dəqiqə bizə hücum edirlər, səsimizi duyurmağa imkan vermirlər, şərait qoymurlar, şərait yaratmırlar ki, biz səsimizi prezidentə çatdıraq. Mən buradan birbaşa prezidentə müraciət edirəm. Mənim yoldaşım onunla birlikdə, yəni 11 nəfərdirlər. 11 Azərbaycan gəncinin hansısa bir məmurun öz vəzifəsindən sui-istifadə etməsindən istifadə edərək bunlara iş kəsilməsinə, yəni onlar çalışırlar ki, bunlara bir neçə cinayət məcəlləsindən iş kəsinlər, ona şərait yaratmasınlar, qoymasınlar. Prezident özü birbaşa bunu öz nəzarəti altına götürsün. Bunların içində uşaqları problemli olan insanlar var. Yəni xəstə, unvalid, anası xəstə. Yəni 70-75 yaşında insanlar nəyə görə ki, bunların uşaqlarına əziyyət çəksinlər, bunların arxasından predasiya gətirməkdir, məhkəməyə gəlmək. Şəxsən özüm məhkəməyə gəlməyə pul tapa bilmirəm. Yəni məhkəmə niyə görə bunların məhkəməsi qapalı keçir? Niyə edirlər axı? Yəni bu qədər şər böhtan ola bilməz. Hamısı bunların işi yalnız şər və böhtandan ibarətdir. Əsas ittihamlar nədən ibarətdir? Güya hansı dini qrupa qarışıblar, güya qadağan olunmuş dini kitablar oxuyublar, yayıblar. Yəni onunla bağlı bu insanların 11-nin də evinə baxış keçirilib. Niyə bunların evindən bir şey çıxmayıb? Hər kəsin evində disk ola bilər, hər kəsin evində kitab ola bilər, bu normaldır. Biz müstəqil ölkədə yaşayırıqsa bu normaldır. Yəni bunu indi əleyhlərinə şey kimi bellərinə qoyublar, yükləyiblər. Nəyə görə mənim uşaqlarım atasını bir terrorist kimi görməlidir? Nəyə görə? Cavab versinlər yəni. Xahiş edirəm bununla bağlı bu məsələyi prezident öz nəzarəti altına alsın. Mən özüm Dövlət Təhlükəsizlik Xidmətinin təqaüdçüsüyəm. Həm də birinci Qarabağ müharibəsi iştirakçısıyam. 5 il döyüşdə iştirak edirəm. Bizim istəyirəm Rəşid müəllim, hansı gəncin atasısınız siz? Babəh Məmmədlinin atasıyam. Məndən əvvəl söz deyən xanım dedi, deməli bu evlatları 11 nəfərə yaxın bu gün gətirib ağır cinayətlərdə işi gedir. Mən dəfələrlə elə olurdu, bir gündə 7 ünvana məktub yazırdım. Və əlimi attım prezident aparatına, dəfələrlə müraciət elədiyimə baxmayaraq, prezident aparatından mənə heç bir cavab gəlmədi, göndərdilər, deməli DTX-nın istintak şöbəsinə. DTX-nın istintak şöbəsində mən 3 müstəntiqlə həmişə söhbət eləmişəm, sonra artıq yazmaqdan da imtina elədim. Nəyə görə? Gördüm ki, bunlar haqsız şəkildə bu evlatları ittiham eləyiblər. İndi də məhkəmələri gedir. Məhkəmədə bunların Azərbaycan ölkəsində mən başa düşmürəm. Nə vaxt terror olubdur ki, bunlar terror törətməyə cəhd eləyirlərmiş, güya terrorçulara maliyyə dəstəyi olurmuş. Hərçənd bunların özlərinə maliyyə dəstəyi lazımdır. Bunların kiminin iki evladı var, evladının biri invaliddir, kimi qaraciyarın sevladı. Yəni imkansız biridir. İmkansız insanlardır. Mən bunu dəfələrlə öz müraciətlərimə də möhtərəm prezidentə məlumat vermişəm. Bugün mən onların içərisində olmuşam. Tovuz rayonunda yaşayıram. Bu uşaqların əməllərindən mən tanışam. Bunlar
öz ailələrini dolandırmaq üçün ya günümüz fəhləliyə gedirdi və yaxud anaları günümüz fəhləliyə gedir, çörək pulu gətirirdi onların uşağına. Bunlardan hansı maliyyə dəstəyi gözləyə bilər xarici ölkələr? Güya işi də yardım eləyirlər. Nə ilə? Onların özü dolana bilmir axı. Bu namazı qılmaq nə vaxtdan cinayət olubdur? Bunlar düzgün yoldadır. Hamısı kasıb balalardır. Hamısı fəhlə balalardır. Eləsi var, heç xəstəlikdə işləyə bilmir. Körpə balaları var. Biz məcbur olmuşuq, yoldaş prezident. Biz sizi narahat eləyir. Amma məcburuq. Bizi məcbur eləyirlər ki, biz sizə müraciət eləyir. Bu ağır cinayətlər məhkəməsinə bir nəzarət eləyəsiniz. Nəzarətinizə götürüb onlara. Bunlar uşaqların haqqında yalanlar. Kiminsə şəhər böhtarı üstündən olan bu cinayətləri yalandan bunların boyuna qoymasınlar. Oh, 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 oh.